yoluna dönmeyecek azaflığa. Sen ananın üzündeki bitmeyen gözyaşısan, bağrındaki daşısan, boğazında düğünlenen qəhərisən, açılmayan səhərisən. Bizi itirmək çətindir. Bu həyatda olmamağı və bir daha görməyəcəyimi hiss eləmək çətindir. Nurlan 1990-cı il iyul ayının 22-sində Sumqayıtda anadan oldu. Nurlan haqqında danışanda mən həmişə demişəm, sanki iki Nurlan var idi. Belə həddən artıq həyat eşqi ilə dolu, həyatı sevən, insanları sevən, hər yerdə, hamıda ən xırda gözəlliyi görən, ondan zövq almağı bacaran, nikbin, belə pozitiv bir Nurlan vardı və eyni zamanda həddən artıq ciddi bir Kapitan Mustafayev var idi. Nurlan hərbi geyimdə olanda o küçədə dayanmağı sevməzdi. O hərbi geyimdə ən vacib halda belə qonaq getməyi sevməzdi. O paltarına o qədər səliqə ilə yanaşırdı. Nurlan üçün o libas sanki bir müqəddəs bir libas idi. Həyatda isə tamam fərqli bir Nurlan var idi. Uşaqlıqdan çox dürüst idi, həddən artıq dürüst idi. Çox yalan danışmağı sevməyən, yalan danışanları sevməyən biri idi. Mənə həmişə sual verirlər ki, niyə mane olmadın? Bilirsinizmi, mən bugün desəm ki, mən peşmanam onun hərbiyə getməməyinə, mane olmamağıma, mən onu saxlamadığıma peşmanam desəm, mən Nurlanın 10 illik vətənə qüsursuz xidmətinin üstünə xət çəkmiş olaram. Mən bu böyük zəfərdə onun payının üstünə kölgə salmış olaram. Elə düşünmürəm. Nə yaxşı ki, elə bir qəhrəman yetişdirmişəm. Nə yaxşı elə bir igidin anasıyam. Nurlan ali təhsilini Almaniyada almışdı. O Almaniyada olanda bir dəfə mənə dedi ki, burada hər həftə bir əcnəbi kursant öz ölkəsini, ordusunu təqdimatını eləyir. Buradan atributları götürdü, bayrağı, müəyyən məlumatları topladı. Lakin həftə keçdi, Nurlan mənə xəbər eləmədi ki, necə keçdi. Mən bilirdim, o yaxşı olmalı idi. Nurlan 4 xarici dil bilirdi. Mən bilirdim, alman dilini səlis bilir, nitki səlis. Sonra özüm zəng elədim ki, Nurlan, nə oldu bəs təqdimat? Dedi ki, ana, heç olmasaydı yaxşıdır. Deyir, 2 saat təqdimatını elədim Azərbaycanı, ordumuzu. Sonda deyir, zaldan bir qeyri-millət qalxdı, dedi ki, sən bayaqdan torpaqlarının 20%-ni işğalda saxlayan ordunu tərifləyirsən. Deyir, mən yer arzılsa yerə girərdim. O sual, o hal Nurlanı həmişə narahat edir. Ümumiyyətlə, Nurlan nə qədər fiziki baxımdan güclü olsa da, belə çox həssas bir adam idi. O Xocalı soyqırım onun ən ağrılı yeri idi. O həmişə deyirdi ki, Xocalı bizim alnımızın qara ləkəsidir. Bəlkə də illərlə içində yığdığı qisası o müharibədə, bəlkə də o qisası aldı. Mən onun döyüş yolu haqqında çox az şeylər bilirəm. Ümumiyyətlə, hələ sülh dövründə də o 3 il Murovda xidmət eləmişdi, sonra Cəlilabadda, sonra Bakıya gəlmişdi. Mən bütün bu illər ərzində də onun hərbi fəaliyyəti haqqında çox az şeylər bilirdim. Ən azından mən az şeylər bilirdim bir ana olaraq. Bəlkə məndən gizlədirdi. Müharibə dövründə də sözsüz mən bilə bilməzdim. Amma dəqiq bildiyim bir şey var ki, Nurlan hansı torpağı, hansı rayonun torpağına ayaq basdısa, Nurlan oranın qəhrəmanı oldu. Nurlan keçdiyi hər rayonun azadlığı uğrunda medal qazanıb. Nurlan Azərbaycan bayrağı ordeni qazandı. Nurlan o müqəddəs amalı uğrunda vuruşaraq, vətən üçün canını verərək, o torpaqlar üçün canını verib, o bayrağımıza büküldü, gəldi və bugün də onun məzarının üstündə Azərbaycanın bayrağı dalğalanır. Mən həddən artıq onların üstündə çox əsirdim. Bütün analar balaların üstündə əsirlər. Mən bəlkə də xarakterci biraz da kövrək idim. Mən deyirdim ki, onsuz da danışa bilmirik sən zəng eləyəndə. Sən yoldaşıva zəng elə, qardaşıva zəng elə. Qoy mənə desinlər, sən salamatsan, mənə bəsdir. Amma axırıncı gün danışdıq. Ayın 11-i bunu bütün bir çox
şəhidlərin anaları, ailələr deyirlər ki, sanki onlar hiss eləyirlərmi, ya necəsə son gün hamıya zəng elədi. Əvvəl mənlə danışdı, uzun uzadı. Soruşdum ki, oğlum, soruşa da bilmirəm, haradasan, haralardasız? Dedi, ana, irəliyirik. Dedim, hara irəliyirsiniz? Dedi, hara lazımdır ora. Səsində biraz yorğunluq vardı, amma belə heç deməzdim ki, bir müharibə bir səsi idi. Həddən artıq belə o nikbin ruhda getmişdi o müharibəyə. Qardaşı ona demişdi ki, mən də yazılacağım, gələcəm. Demişdi, yox, lazım gəlsə gələrsən, amma ordumuz alacaq. Hər şey planlaşdırılıb, bizim gücümüz yetərincədir. Ordu Qarabağı alacaq. Əslində Nurlan koordinasiya qrupundaydı xərtə çəkmədə, o arxada olmalıydı. Görünür ki, zaman-zaman yoldaşlar şəhid olduqca ya öndə ehtiyac hiss olunduqca Nurlan önə keçmişdi. Həmin günü də Hadrut uğrunda Nurlan Murovdan başladı döyüşlərə. 3 ay müharibədən qabaq İsmailin da təlimlərdə olmuşdular. Onlar Murova bu döyüş sursatlarının daşınması üçün atlardan da istifadə edirdilər. Mənə elə gəlir ki, bu elə Nurlanın fikirləri idi ki, çünki Nurlan Murovun relyefinə çox bələd idi, 3 il orada xidmət eləmişdi. Nurlan Murovdan başladı, Hadruta qədər vuruşdu. Həmin günü Hadrut uğrunda çox qızğın döyüşlər gedirdi, gedirmiş. Öndə olan bir hərbi hissə çox əlverişli bir mövqə deymişlər, amma onların silahı yox imiş. Nurlan Gilin isə silahının uzaq məsafəyə görə atma yox imiş. Ona görə həmin silah sursatı öndəki hissəyə çatdırmaq lazım imiş. Bir komandir kimi bu Nurlanın işi deyil idi, amma o kim ki aparacaymış gezir, o aprel döyüşlərində zədələnibmiş, qazıymış. Nurlan deyib ki, sənə çətin olar, sən ayağın zədəlidir, qoy mən aparım. Və aparır, maşında minaya düşmüşdü. Və gedəndə gedir, qayıdır, yoldaşına deyir ki, birdən mənə nəsə olsa, birdən evə xəbər eləməyin, qardaşımın nömrəsini götür. O da bəhanə eləyir ki, nə danışırsan, yoxdur kağız belə. Cibindən pul çıxarır, pulun kənarına qardaşımın nömrəsini yazır. Zarafatla deyir ki, gəlsəm qaytararsan, qayıtmasam xəstəyərsən. Mən həmişə özüm vətənpərvər olmuşam. Mən həmişə vətənimi sevmişəm, bayrağımı sevmişəm, torpağımı sevmişəm. Mən illər uzunda bunu uşaqlarıma yeritmişəm. İndi burada Nurlanın şəkilləri var. Biz Alatavada yaşayırdıq, balaca bir iki dənə otağımız vardı. O otaqda bizdə balaca bir bayraq dayanardı həmişə. Mən uşaqları da bu ruhda öyrətdim. Bu müharibə labididir. Biz müharibə istəmirik. Mən əminəm ordumuzun gücünə, Ali Baş Komandanımızın gücünə, xalqımızın gücünə. İnşallah ki, yenə müharibə olmasın, balalarımız şəhid getməsinlər, ailələrdə gözyaşı axıdılmasın, amma torpaqdan pay olmur. Torpaq, o torpaqlara o qədər şəhid qanı tökülüb, o torpaqlar uğrunda o qədər canlar verilib, o torpaqlar işğal altında, tapdaq altında qala bilməz. Şəhid ailələrinə, bilirsiniz, mən bir ana kimi bir mən iki anayam. Mən bir Nurlanın anasıyam, bir də xüsusi təyinatlı qüvvələrin kapitanı Mustafayevin anasıyam. Hər iki halda bir ana kimi bu şəhidlərə bir sözümü demək istəyirəm. Sən vətənin köksündəki bir zirvəsən, ey şəhidim. Bitməyən cümlələrin sonunda bir bəhsən, ey şəhidim. Torpağın altında yatan ölümsüz bir cansan sən. İnsanların dilindən düşməyən dikit qəhrəmansan sən. Sən ananın üzündəki bitməyən gözyaşısan, bağrındakı daşısan, boğazında düyünlənən qəhərisən, açılmayan səhərisən, gözlərinin qarasısan,
sağalmayan yarasısan, yarım kalan arzususan, alnındaki kırışısan, saçlarına düşen densen, her şeyi sensen ey şehidim. Şehitleri unutmayan, unutturmayan her bir kese minnettarım. Bununla belə mən Nurlan hakkında öz xatirələrimi yazmaq istədim. Zaman zaman çəkilişlərə gəlirlər, müsahibələr alırlar. Amma bir ana kimi qərara gəldim ki, Nurlan hakkında xatirələrimi qələmə alım. Bu göründüyü, bu çox böyük olmayan bir kitabı mən çox böyük əziyyətlə yazdım. Ruhən şəhid ananın nurlanmış xatirələri. Adı oradan qaynaqlandı ki, mən həmişə demişəm, hər şəhidin arxasınca bir ana da şəhid olur. Biz analar ən azından ruhən şəhidlərik. Mən atamızı yerkənişdə bitirmişim, mən 8 yaşım vardı, Nurlan 9 yaşı. Onu görən mənim üçün qardaşdan da rəvat aydı. Dostum demək olar yox idi. Yəni, indi də belə demək olar ki, yoxdur, azdır. Dost itirdim, qardaş itirdim. Belə deyim də, ikinci dəfə yetim qaldım. Qısa desəm. İndi hərbçi zabit qardaş olduğuma görə haradasa bəzi şeylər bilirəm. Mükəmməl döyüşçü olub. Mükəmməl zabit olub. Bildiyimiz bir şey var ki, Murovdan başlayıb, hazırda qədər döyüşüb. Ondan başqa biz bildiyimiz necə döyüşüb, kimlərlə döyüşüb. Yəni, neçə nəfər erməni öldürüb, onu bilmirik. Onun haqqında heç bir məlumatımız yoxdur. Sentyabrın, belə deyim, 27-sində müharibə başlayandan təxminən oktyabrın 1-nə qədər əlaqə qurmadı. Yəni, ümumiyyətlə əlaqəmiz olmadı. Sonradan bildim ki, həmin vaxtlar çox ağır döyüşlər olub, ilk əvvəllər. Bir də sonuncu dəfə, düz arada danışırdıq, bəzi müharibə gedişatına danışırdıq, amma üstü bağlı qısa, bir dəqiqə, bir neçə saniyə belə. Sonuncu dəfə şəhid olan günü bir saat qabaq danışmışam. Hər şey yaxşıdır, heç bir problem yoxdur. Mən həmişə gündəli necə də, həmişə müharibə vaxt necə danışırdıqsa elə. Yəni, mən səsində və yaxud da bir qardaşıyam da, ən azından bilə bilərdim ki, nəsə narahatçılığı var. O, hiss olunmadı. Saat 5-6 işləmiş danışmışam, 7-yə qalmış şəhid olub. Bizdə məhrədə uşaqlar var ki, onların müharibə vaxtı döyüş danışmayıb onlarla, amma həmin gün danışmışdı. Həmin gün onları da zəng eləmişdi. Onu, indi bilmirəm, hiss eləmişdi ya nə idisə. Sonuncu dəfə həmin onda danışdı. Bir saat, son dəfə mən danışdım. Bir saat sonra da xəbər gəldi. Aprel döyüşlərində o mənim düzdür. Detalları deməyəcəm, amma o belə deyim də, aprel döyüşlərində bir dənə Xocalını xatırladan bir səhnəni demişdi mənə ki, nə baş verdi orada? Xocalının qisasını necə aldılar? O boyda döyüşdə, bu Qarabağda o qədər rayonlar var ki, kəndlər var ki, məni Xocalının adını çəkdi. Ona görə biləm, Xocalın ağır təsir edir onu. Şəxsi həyatda sadəcə çox belə xəyalları olan biri idi. Biznes quracam, onu eləyəcəm, bunu eləyəcəm, o baxımından xəyalları çox olan biridir və çalışırdı da, amma o hərbi həyatı ona imkan vermədi. Bilirsiniz, itirmək çətindir. Bu həyatda olmamağı və bir daha görməyəcəyimi hiss eləmək çətindir. Amma sıradan biri kimi yox. Yəni, bu acını, bu dərdi fəxrlə, qürurla alnı açıq baş edik. Bunun özü də bir fəxarətdir. Zəng elədim ki, Nurlan, səndə belə bir əsgər var, bu dayının qohumlarındandır, təzə qohumlarımızdandır. Gözün üstündə olsun da onun. Dedi ki, ana, mənim 17 əsgərim var. Mən o 16-sına deyim ki, sən sürün, sən vuruş. O birinə deyim ki, sən gəl yanımda, otursan, mənim dayımın qohumusan. Səncə mən bunu eləyə bilərsən, bilərəmmi? Sənin sözün mənim üçün qanundur, amma mən bunu eləyə bilmərəm. Sən dayıya de ki, mən hamısına baxıram, hamısından müğayətam, hamısının üstündədir mənim gözüm. O Murovda da həmişə atəşkəs olanda bunu hamı deyir. Həmişə əskərlərini U-5-də deyirlər, sığınacağa yığarmış, özü gizirlə susturarmış düşməni. Axırda da o Murovu qutaranda xidmətini dedi ki, mən
o kadar sevinirim ki 3 illik mürov xidmətim müddətində mən bir əskərimi anasına şəhid göndərmədim. Mən hiss eləyirəm ki, o şəhid balalarımızın çoxlarının həyatına baxanda o doğrudan vətənini çox sevənlər irəli getdilər, sinələrini verdilər və vətən onların hesabına bugün azad olduq. Torpaqlarımız bütövləşdi, Qarabağlı olduq. Hərbçi bir başqa bir həyatdır. Hərbi həyat tamamilə başqadır. O evə gəlirdi, hətta görəndə ki də, məsələn, kiçik qardaşını mən çox tez evləndirmişəm. Fuad 21 yaşında, Nurlan 30 yaşında evləndi. Əlimə keçmədi, hərbidəydi, balacanı tez evləndirmişdim. O Nurlana deyir ki, siz bilmirsiniz necə gözəl həyat yaşayırsınız. Baxıb ki, biz Alatavada balaca bir daxmada yaşayırdıq. Balaca evimiz, yəni belə də imkanlı deyil idik. Belə bir həyatı belə o çox gözəl görürdü. Deyir, siz bilmirsiniz necə gözəldir bu həyat. Sən evə gəlirsən, uşağın üstü və tullanır, sən üstü xörəyin gəlir. Onlar bütün bunlardan məhrum olurlar o hərbi həyatda. Amma bununla belə, o həmişə deyir ki, mən bundan başqa işi özümə təsəvvür eləyə bilmirəm. Heç təsəvvür eləyə bilmirdi ki, özünü hərbidən başqa bir işdə görsün. Müəyyən ingilis dilini bilirdi, alman dilini bilirdi, fransızı pis bilmirdi, rus dilini səlis bilirdi. Bu qədər dil bilə-bilə onun başqa bir iş görmək fikri heç olmadı. Dedim, mən hərbçiyəm, mən əməliyyatçıyam, mən döyüşçüyəm.